Beyləqanda zəncirvari qəza baş verib, hadisə rayonun Eyvazlılar kəndi ərazisində qeydə alınıb. Hərəkətdə olan Zil markalı yük maşını Oka və Niva markalı minik maşınlarla toqquşub, nəticədə yük və Niva markalı minik maşını yoldan çıxaraq su kanalını aşıb. Qəza nəticəsində avtomobildə olan 4 nəfər Ağcabədi rayon sakinləri Səfər Səfərov, Ramil Babayev, Əvəz Mehdiyev və Ceyhun Camalov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar Beyləqan rayon mərkəzi xəstəxanasına yerləşdirilib, faktla bağlı araşdırma aparılır.